Sportda düzdür fərqlidir, mən də klassik motosikletdəyəm. Bunda daha rahat. Qabaq torumuz göstərəcəm sizə. Hansı halda verəndə nələr baş verə bilər. Onları bölüşəcəm sizinlə. Bir də arxa torumuz. Arxa torumuz onsuz da belə deyək də. Verirsən, elə sürüşür, düzünə gedir də məsəl üçün. Amma qabaq torumuz çox çətindir. Yəni bilməyən adam üçün çox çətindir. Yıxada bilər. Bax, məsəl üçün qabaq torumuzu verəcəm. Arxa torumuzu vermirəm. Qabaq torumuz. Bunu da düz vermək üçün dəvəyə tarazlığını düz saxlayasan birinci növbədə. Çünki əgər rul bir balaca belə olarsa və yaxud da belə olarsa motosiklet ya sol üstə ya sağ üstə aşacaq yerə klasik motosikletdə. Klasik motosiklet biraz uzun olduğuna görə yəni qalxmır arxası. Belə dönəndə də vermək olur, müəyyən qədər də bir miqdarda. Amma çox bir azdan yuxarı versən, düzü aşa bilərsən. Məsələn, belə verə bilərsən, sürəti azaltmaq niyyəti ilə, amma belə verə bilərsən. Çünki dərhal rul qatlanır. Məsəl üçün, indi burada göstərəcəm. 35 sürətlə gəlirəm, bura çata-çatda. Düz. Görürsünüz, nə sağa çəkilmir, nə sola çəkilmir, nə belə deyək, aşma ehtimalı olmur bu formada və yaxud da əksinə. Onu da sürün görək, müəllimlər gedək. Onu da verməyin müəyyən tərzləri var da, yəni elə verməlisən ki, tarazlığı birinci möhkəm saxlamalısan. Möhkəm saxlamalısan. Onu da birbaşa, bir dəfəyə heç kim o şəkildə verə bilməz. Çünki gələk vərdiş eləyəsən, 15-20 dəfə özün özündə yoxlayasan belə. Ondan sonra ucadan vərdiş alır da, yəni ucu normal gəlir ona. Adi bir yerdə də həmən torumuzu verəndə normal gəlir. Belə birbaşa heç kimə məsləhət görmürəm elə hansı torumuzu verməyi. Ümumiyyətcə, sportda heç məsləhət görmürəm elə şəkildə torumuzu verməyi. Qaldı ki, klasikdə də vərdiş alında eləmək olar. Motosikleti əgər kim öyrənmək istəyirsə, yəni fikrində varsa, təbii ki, özü motosiklet almaq şərti ilə, yəni özü motosikleti var, amma motosiklet sürməyi bilmir. Mən həmən adama motosiklet sürməyi öyrədə bilərəm, problemi yoxdur. Nə kömək lazımsa göstərə bilərəm, yəni heç bir problemi yoxdur. Yəni bunları belə bir şey istəyən adam kommentariyada və yaxud da direkt bölməsində yaza bilər, bildirdiyim kimi. Kanalımdakı videoları like edib abunə olmağı unutmayın. Videolarda qalın, yeni-yeni məsləhətlər öyrənin. Gəl, izləyicilərə nətə salam bilər. Salam, hörmətli və dəyərli izləyicilərimiz. Öyrən, belə-belə yox. Sən 5 yaşında uşaq deyilsən. Gedir axsaqa, narahat olma, narahat olma. Keçəcəm mən. Şeyhsin, daracaya keçərdim. Aycan. Görmədim, gec gördüm. Ya, problem yoxdur. Canın sağ olsun. Aycan. Şükür Allaha, çox şükür. Ha. Zaman oldu biraz. İnşallah yaxşı olar, ya valla. Bu gedişlə konkret ucu, nə bilim. Ha. Çoxşu taxmır, qaydalara əməl eləmir, ona görə də bu şeylər olur. Ha, burası elədir. Sür axsaqa, sür. Ha, hari, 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 hari. Dəyməz, dəyməz. Ha? Həmişəki kimi. Sən səhv yerinə girmirsən, eməyə elə uşağı. Buradan girirsən, Rokkada ən asan yol. Bak, girdim, çıxdım buradan. Keç daha, tez kez, tez kez. Keç görək.
çəkirlər arkadaş burada. Məsələn, bu da çəkir. Bu çəkir, bu açılıyor bunu. Bura söylə, bura söylə. Yox, keyfim yoxdur. Nəfə keyfim yoxdur. Keçmə də qardaşım. Söhbət elə. Söhbət elə. Gəl bura. Bilmirəm sən gəl bura. Ay, uç film. Bu nə üçün çəkdə bəs görsən. Bura. Qoxluğunu eklam edə bilərsən. Hə? Eklam edə bilərsən. Suyun içindən altıran fərqi yoxdur. İşləyir. Qardaşım, bundan bir şey çıxacaq, yaranacaq bir şey. İnan Allah, başım yaraqlar. İnan o kalpat mənim başım səni. Ey bir mənda qasaqlanda, ey bir mənda qasaqlanda, hörmətli izləyicilər, axşamınız xeyir. Yəni indi dostlar, bilirəm fikirləşəcək bəziləri ki, bu reklam məqsədinə olunan bir şeydir. Reklam məqsədinə olunan bir şey deyil, çünki mən reklam ümumiyyətlə kanalında yerləşdirmirəm. Xahiş edənlər də olub, yəni pulla təklif edənlər də olub. Reklam mən fikirləşmirəm, çünki reklam kanalın reytingini öldürür də. Hələ ki kanal təzədir, mən istəmirəm izləyiciləri reklamla bezdirim. Sadəcə olaraq mən sizə hər vlogda dediyim kimi də həyat gündəlik, yəni başıma nələr gəlirsə, nələr edirəmsə çalışıram onları sizlə bölüşüm. Burada bu salondur, çək oranı. Elə bir fırlat yəni. Nənəmin təndirindən üzü gəzdiyi tərəfə gələndə ikinci binanın altındadır. Həsən ustadır, sağ olsun, yaxşı əl işi var. Mən elə neçə müddətdir ki onun yanına gələm, hələ bir narazılığım olmuyor. Bu, yəni, prosta mən yenə də deyirəm. Elə bir ki, gündəli nələri edirəmsə çalışıram. Çox hissəsini izləyicilərimlə bölüşüm. Elə mən fikirləşirəm ki, daha maraqlı olur. Hələlik bu qədər. Bizimlə qalın, ayrılmayın. Sağ olun. Sağa yandır, bir favorit gün. Favorit gün sağa yandırır, sola gelir. Qanı eləyir. Mənə sürtazmıyadır. Dəqiq. Özə qanı eləyir. Abi, bu mənim köhnə sürdüyüm motosikletdəndir. Mondial Zivan 180. Nömrəsini çəkmə. Hələ, bırax, bırax. Bahalı nömrə alıb. Bırax, bırax. Eləmə də. Bırax, bırax, bahalı nömrə alıb. Bırax. Elə deyir ki. Nə xodda səsinə bax. Gələndirəm. Bax, orada silindirin üstündə riqlovka yeri var. Kes qırağa da başı soxacaq. Riqlovka yeri var. O riqlovka yerini bir dəfə açdım, bağladım, balaca oynatdı, sarbaq. Bəs salam. Gələk söküdürəsən, aparıb tokara deşdirəsən, təzdən deşiyaşdırəsən orada, yəni rezbə yeri açdırəsən. Nədən sonra yaranır o pardon? Nədən sonra yaranır? Klapanların çıxıldığı yeri, sən də aparırsan ki, riqlovka verdirəsən. Riqi verəndə də olur sarbaq. Yenə mi lazım ya? Yenə mi lazım nesində? Satmaq lazımdır, başqa vaxt çıxıda almaq lazım. Motorda olan bu yumru sıxıntı radiator üçün qoyulub. Yəni burdan ramoy radiatora çıxış vermək olur da. Yəni, giriş var mı? Yağ radiatoruna. Giriş. Yağ radiatoruna burdan qoşdurmaq olur. Yəni haradasa
300-350 manat mən bilən xərci çıxır. Amma yaxşı bir şeydir. Yağ radiatoru soyudur da. Havadansa, elə havanı deyib soyutmasından sonra o soyudur. Olsa, hava istəyir. Hava mən soyudur. Sağ ol. Nədir bu? Alı bu restoran, əli silahlı ofisiyatlar xidmətimizdədir. Çəkir, təkir, Bunlar nədir, bu zarjat olur? Zarjat da olur, gülləli yer də. Vəxti çək, ayn. İşlədik, biz də niyə işləmişik? Siz Volt tətbiqini yükləyib, orada bizim dəstək bölməsində müraciət eləməlisiniz. Eləmişsin, əbiz. Cavab gəlmək. Hangi yazmışsın? Onca özləri bilməlidir. Yəni, mənim səlahiyyətim çatmır ona. Yəni, şeydir, o verib ona. Şükür Allaha. Altı pazarda işləyirsiniz siz? Yox, icazə olmayanda hamıya olmur. İcazə varsa hamıya var. Deyirəm bura. Oldu, görüşək. Sağ olun, yorulmayasınız. Aynen.